Sponsorlar: Beta çayları, Nömre 1 çörek zavodu ve San Palermo yağları. Hər vaxtınız xeyirli uğurlu olsun. Əziz dəyərli izləyicilərimiz, Mətbəxdə Ağa ən baxımlı kanalda ATV-də yenə də öz vaxtında saat 13:00-da sizinlədir. Bugün sizin üçün çox maraqlı, ləzzətli bir səhər yeməyi hazırlayacağım. Bəli, bəli, səhər yeməyi. Səhər yeməyini bir çox adamlar, elə mən də yağ, peynir, düzünü desəm heç sevmirəm. Nə qədər yağ, peynir yemək olar? Bərəkətinə min şükür, söz yox. Amma yağ, peynir də adamı bir gün bezdirir və deyirsən, nə isə başqa bir yemək axtarım. Yaxşı, bir gün omlet yedin, bir gün pomidor yumurta yedin, bir gün numru qayğanağı yedin, hər gün fərqli-fərqli, amma yenə də başqa nə isə axtarırsansa, o zaman bax, bu məhz kartoflu kek sizin üçün ən gözəl səhər yeməyi olar. Hələ səhər yeməyi üçün restoranlara gedənləri demirəm. Mən heç vaxtı başa düşməmişəm ki, bir səhər yeməyinə görə, niyə görə sən restorana gedəsən, niyə restoranda o boyda seti alasan ki, o boyda yeməkləri alasan ki, nə var, nə var, səhər yeməyi yiyəcəm. Özdə hamısını bir-birinə qarışdıraraq, ay, sığul, sən fəna. Bari restoranımız deyir ki, sən özü görməmişəm ki, haçansa gedirsən. Doğrudan da, heç sevmirəm, heç gedmək də istəmirəm. Çox nadir halda olar ki, kimisə dəvət edər, hansısa bir iş görüşməsi olar, səhər yeməyində görüşək, səhər yeməyində də iş görüşməsi olar. Olanda olur. Bugün səhər yeməyi üçün nə hazırlayırıq, nə bişiririk? Kartoflu kek. Kartoflu kekin hazırlanması üçün bizə lazımdır. Noxud boyda doğranmış kartof, yumurta 3 ədəd, çay sodadan istifadə edirəm, karbohidratdan, duru yağ, qatıq, soğan, xırda-xırda doğranmış göyərtlərim var burada və buğda onu. Bir də ki, duz. Duz mütləqdə bir balaca duz əlavə edəcək ora. Qəşər bunu qarışdırır. Qarışdırandan sonra, bax, belə kek qablarına dolduracam və onu qəşər sobada bişirəcəm. Çox dadlı, ləzzətli, maraqlı bir səhər yeməkdir. Geri gəlmişkən bunu, bəli, uşaqlar üçün məktəbə də qoya bilərsiniz ki, aparsalar özləri üçün tələffüz vaxtında rahat-rahat nuş eləsinlər. Və qonaqlarımı dəvət edirəm, qonaqlarımla birlikdə bu yemək fərqli olacaq, buna əminəm, bəlkə də onlar deyəcək ki, elə biz özümüz hazırlayaq. Yox, onlar elə gəlsinlər, qəşən-qəşən həm mahnı oxuyub, həm də maraqlı söhbətimizi edək. Sevilən xanəndələrdən olan Səvinə Ərəbli, səyahət yoldaşı, tanınmış teleaparıcı İbrahim Azəri ilə birlikdə, buyurun, onlar bir ailə olaraq bugün buradadırlar. Xoş gördük sizə, xoş gəlmişsiniz Səvinə xanım. İbrahim, xoş gördük, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Məhşur İbar Show. Bəli. Bəli, baxıram hərdən. Hərdən bax, siyasi səhv etsin, hər gün baxmaz. Hər gün baxırdılar, amma hərdən baxıram bizə insən. Xoş gördük. Və maraqlıdır, tərz də maraqlıdır. Orada məhz sevdiyim ifaçılar olanda ən son çox sevdiyim, dəyərli xanəndəmiz Təyyar müəllim qonaq olanda baxmışdım. Sonuncu həftənin sonuncu qonağı olanda idi, tələbələrin. Çox maraqlı bir proqram. Maraqlıydı hərdən. Siz də maşallah ki, yığırsınız bura starları. Bəli, bəli, bəli. Buyurun, əyləşin, sizin üçün qəşəb pürəngi çay istəyəcəm. Necəsiz, mətbəxlə aranız necədir? Kimin? Elə hər ikinizin də. Mənim yoxdur. Sizin yoxdur. Nə yeməklə, nə də pişirmək. Pişirmək. Yeməklə Səvinə arası yaxşıdır, mənim nə yeməklə, nə pişirməklə aram yoxdur. Heç biri ilə aram yoxdur. Səvinə xanım, siz yaxşı yemək pişirirsiniz, yoxsa? Deyilənə görə əlimin duzu var. Əlinizin duzu var, amma pişirmirsiniz yaxşı? Lazım gələndə pişirirəm. Hərdən pişirir? Bizdə həmişə deyirəm də, qaynanam sağ olsun. Allah canlı sağ olsun. Bizdə yeməkləri pişirir. Şirniyyat işinə mən baxıram, yemək işinə baxıram. Bir dəfə qaynananı da gətirərdik bura. Qaynananızın adı nədir? Mədinə xanım. Mədinə xanımı buradan salamlayırıq, əllərindən öpürük. Allah böyüklükdə əskiyə edəməsin. Elə Mədinə xanımın canı sağlam olsun. Mədinə xanım günrah olsun. Qoy elə həmişə də o mətbəxin çömçəsi, mətbəxin əsas bıçağı. Ağası. Bəli, ağası həqiqətən də Mədinə xanım olsun. Əsas can sağlığı ilə. Amin inşallah. Amma uşaqların qidalanması biraz fərqlidir. Yəni, analar da öz övladlarının qidalanmasına təbii ki, hər zaman diqqət edirlər. Düzdür ya, nənələr qədər diqqət edə bilməzlər. Düzdür. Yəni, bildiyiniz kimi biz işdə oluruq hər zaman. Demək olar ki, axşamdan axşama gedirik evə. Amma belə sağ olsun, nənəsi hər şeyi yoluna qoyur. Uşaqlar da nə yiyər? Sevdikləri yemək makarondur.
nə bilim, kreçkadır, düyüdür, ancaq belə şeylər sevirlər. Diyetik yeməklərlə qidalanır bizim uşaqlar. Elə öyrəşdirmişik, kökəlməsin. Nənələrin qidası, nənə mətbəxi, nənə yeməkləri, mənə gəlir ki, dünyanın ən gözəl mətbəxidir. Bəli. Ən gözəl yeməkdir. Amma burada bir əmma var. Əmması odur ki, nənələr yeməyi həddən artıq çox verirlər. Hə. Bu babanın xətrinə, bu mənim xətrimə, bu atanın xətrinə, bu ananın xətrinə, bu da hətta məhlədə miyoldayan pişiyin xətrinə də biz yeməyirik. Biz məhlədəki pişiyə getmirik, öz pişiyimiz var, pamukun xətrinə də yedizdiririk. Evimizdəki pişiyin də xətrinə yedizdirəbilir. Ona görə də bir də görürük ki, artıq çəkidən artıq əziyyət çəkirik, müəyyən problemlər ortaya çıxır. Yenə də xoşluq, pozitiv enerji olmalıdır. Bəli. Bu önəmlidir. Hansı yeniliklər var Səminə xanım? Nələr üzərində işləyirsiniz? Hələ ki, il təzə başlayıb, yeni mahnılar üzərində işləyirik. İnşallah təqdim eləyəndə eşidərsiniz. Çalışıram ki, daha çox sənətə xidmət eləyim, nəinki gündəmə. Ona görə də biraz məndən gec-gec yeniliklər görə bilərsiniz. Amma hər zaman öz üzərində işləyirəm. İbrahim bəy, boşu gedir. Əli. Mənə hərdən deyirlər ki, ayaqəkəm, sən deyilə hər şeydən xəbərim var. Mən bütün kanallara baxıram. Bütün Azərbaycan kanallarına baxıram, bütün verilişlərə baxıram. Hər birindən doğrudan da xəbərdaram. Fərq etməz mənim üçün və yaxşılar da var, pisləri də var. Pislər olmalıdır ki, yaxşının qədrini biləsən. Maraqları olmalıdır ki, maraqsızlara baxanda da görəsən ki, fərqi seçə biləsən. Hər biri normaldır. Düzdür, bugün təəssüf ki, istədiyimiz səviyyədə deyil. Amma yavaş-yavaş həmin o səviyyəyə gedib çatacaq. İstədiyimiz səviyyədə olması üçün gərək sponsorlar istədiyimiz pulu ayırsınlar bizə. Biz də proqramlar siz özünüzdə, hər bir televiziya, özəl televiziyalar sponsor üzərində qurmuşuq. İstədiyi effektdə düzəldə bilsin onu. Bəli, o sponsor da o pulu ayırmalıdır ki, televiziyalarda yaxşı dekorasiya qursun, yaxşı bir nələrsə məhsul təqdim eləsin. Öz gücünə qalxmaq biraz çətin olur, ağa. Özün yaxşı bilirsən, əvvəldən, sıfırdan başlayanda hansı çətinliklər, bugün maşallah olsun ki, sən ən baxımlı televiziyada, ən belə baxımlı proqramın aparıcısısan. Azərbaycanda da mən deyərdim, televiziyalarda mətbəx proqramları çoxdur, amma fərqli ilə seçilən sənsən. Həm özünün aparıcı olaraq bu aşbazlığı bacarmağın, həm sənin əsl işin olması və aparıcı kimi də özünü tanıtdırmağın bu möhtəşəmdir. Təşəkkürlər. Yəni, başqa proqramlarda bir aparıcıdır, bir də aşbazdır. O nəsə eləyir, amma sizdə hər şey təqdimatı sizdə deyə, sizdə fərqlənir bu. Sanki yox, həqiqətən belədir. Siz mənim qonağımsınız. Mətbəxtə ilə yemək hazırlaya-hazırlaya. Qonaq üçün bizdə adətdir. Çayını süzərlər, yeməyini hazırlayarlar. Çayını süzmüşük, yeməyi də hazırlaya-hazırlaya bir söhbətimizi eləyirik. Səhər yeməyi hazırlayırsınız. Bəli, özü səhər yemək. Səhər yeməyin aranız necədir doğrudan? Əslində, ağa, mən deyərdim, Səvinə xanım sözü kimi bildirər. O, siz salamlaşmada bildirdiniz ki, mən gedib heç vaxt o setlə səhər yeməyində iştirak eləmirəm də, almıram. Doğrudan da. Amma nədənsə mən ona pul verəndə yiyə bilirəm. Evdə hamısı olur, yiyə bilmirsən. Nədir bilmirəm, pulun gedir, nədir? Gedirsən, elə ürəkdən də yersən ki, biri də qalmasın. Amma evdə hamısını düzürlər, deyirsən, yox, yemirəm, istəmirəm. Mən düzünsəm, heç sevmirəm restoranlarda o səhər yeməyini. Hətta bunu qəbul edə bilmirəm, anlamıram ki, niyə görə orada pomidor da var, xiyar da var, sucuq da var, pendir də var, yağ da var, cem də var, mürəbbə də var, nə ürək istəyir var. Türk stilli gedirlər də restoranlar, türkmənlər axı səhər yeməyimiz var. Zeytun, pomidor, xiyar yeyirlər. Bizim öz səhər yeməyimiz. Yəqin ona görə eləyirlər. Nədir səhər yeməyimiz? Yəni, Azərbaycanlıların özünə məxsus bir səhər yeməyi var və bunu bir brendləşdiriblər. Hətta Tahir Əmirəslanov, dəyərli professorumuz, bunu bir təklif olaraq otellərə, bütün növ ulduzda mehmanxanalara təklif verdik ki, bunu yerli bir brend olaraq səhər yeməyini bu formada təqdim edin. Sonuç? Dürmək formasında, dürməklərdir, qayğanaqlardır, bürməklərdir. Bir var bükmələr, bir var dürməklər. Dürmə tamam ayrıdır, bir də var bükmələr. Yəni, bütün bunlar hər biri fərqli-fərqli, balı ilə, qaymağı ilə və bunların da uyğunlaşdırılmağı var. Amma bütün bunları qarışdıraraq kalbasa ilə bir çox başqa bir fərqli. İş orası hamısını yemirsən, amma pulu ödəyirsən, qalır da. İndi baxırsan ki, əslində bir ləzzət alırsan. Gedirsən hansısa bir, indi qış aylarında çox eləmək olmur, onsuz da bağlı məkanda otursan. İstirahat edirsən. Yay ayında gedib oturanda bir istirahat edirsən. Əsasən də bizdə uşaqlar
Məsələn, dünən mən Ağdaş rayonuna gedəndə yol üstü oturduq restoranların birində səhər yeməyə. Həmin vaxtı mənim oğlum yığdı mənə görüntü. Bu da məni gördü ki, mən restoranda səhər yeməyə yedim. Mənə qaydasın, biz deyəndə sən bizi aparmışsan, amma özün gev səhər yeməyə yedim. Də başa sala bilmirəm ki, bu qış vaxtıdır. Gedib onsuda hansısa bir qapalı məkanda otururuq da. Amma yayda çox maraqlı gəlir. Əlbəttə. Həm də bina evində yaşayanlar üçün daha maraqlı. Sən sevirsən, Rafiq deyir ki, elə restoranlar var ki, sən o restorandan nahar üçün gedə bilmirsən. Çox bahadır. Bəli. Şam yeməyini ümumiyyətlə yaxın durmaq olmur. Yenə səhər yeməyi elədir ki, gedirsən 45 manat verirsən. 4 nəfər 30 manat verirsən, 3 nəfər, 2 nəfər oturursan rahat, özün üçün səhər yeməyini yeyirsən, nuş edirsən. Dostlarımızdan məlumat verin, verişimizin sponsorlarına təşəkkürlərimiz var. Nömrə 1 çörək zavodu. Ümumi sahəsi 3 hektara yaxın olan Nömrə 1 çörək zavodu 2013-cü ildən fəaliyyət göstərir. Ərzaq təhlükəsizliyini və əhalinin keyfiyyətli çörək məhsulları ilə təmin edilməsi üçün zavod Almaniyanın Werner Freider şirkətinə məxsus ən son texnologiya və avadanlıqlarla təchiz olunmuşdur. Günlük istehsal gücü 150 ton olan çörək zavodunda istehsal prosesi tam avtomatlaşdırılmışdır. Bütün çörək növləri və digər məmulatları əl dəymədən tam avtomatlaşdırılmış şəraitdə istehsal edilir. Təşəkkürlər nömrə 1-ə. Bergamot portağalının qabığından əldə olunan bergamot yağı ilə hazırlanan Beta Earl Grey tea hər kəsin ləzzət içdiyi, ləzzətinə doymadığı çaydır. Bergamot çayı tərkibində kofein az olsa da günə enerjili başlamaq üçün əla seçimdir. Beta Black Tea quality isə əsl qara çayda. San Palermo duru yağları. Təbii duru yağ hər bir xanımın mətbəxində əsas yer tutur və vacib qidalardan biridir. San Palermo Rusiya istehsalıdır, qatqısızdır, tam təbiidir. Xüsusi seçilmiş qarğıdalı və günəbaxanlardan çəkilmiş həmin bu yağlardan hazırlanan yeməkləriniz həm dadlı, ləzzətli, həm də keyfiyyətli olacaq. Təşəkkürlər dostlarımıza. Mən yavaş-yavaş başlayıram həmin bu kartoflu keki hazırlamağa. Bu kartoflu keki hazırlayanda bir çox yerlərdə deyirlər ki, soğan qovrulmadan birbaşa xəmirin içinə əlavə olunacaq. Onun dadı necə olacaq? Hansı formada onun dad gələr? Dadı təbii ki, ədviyyatlar biraz da dəyişir. Ədviyyatların istifadə olunması da mütləq geri gəlmişkən. Bilməm, ədviyyatlara yanaşmanız necədir? Hər yerdə ədviyyatı bir mənalı olaraq qəbul etmirlər. Ədviyyat, səhəbi necə alırsın da? Mən yemək pişirmirəm ki. Səhəbi nə denən gör? Mikrofon gör. Baxır, hansı ədviyyatları deyirsiniz? Bax, məsələn, mən bura biraz keşniş toxumu əlavə elədim. Biraz pul biberi əlavə edəcəm. Pul biber istifadə edirik. Pul biber istifadə edirsiniz. Bəli. Məsələn, cirədir, razyanadır. Hərçənd ki, bunlara bir çox adamlar biraz az yanaşma tərzləri fərqli olur. Əsas istifadə eləmədiyim bir şey. Sizin o hazırladığınız nədir? Kartoflu kek. Kek? Aha, bu səhər yemək üçün nəzərdə. Biz də evdə pişməyik bunu. Səbinə xanım, deyirəm elə bəlkə bu nahar vaxtında qəşəng-qəşəng bir canlı bir parça. Ürəyinizdə nə keçirsə, ekspromt. Canlı. Ürəyinizdə nə keçirsə, bir balcı, bir canlı bir ifa alaq sizdən. Mən də keki yavaş-yavaş hazırlayayım. Gündüz getdi, gecə keçdi, gəlmədi. Rahat olmur, nədən belə ürəyim. Gah danışır, gah susur o, sinəmdə bülbül kimi dilə gəlir ürəyim. Gah danışır, gah susur o, sinəmdə bülbül kimi dilə gəlir ürəyim. Dilə gəlir ürəyim. Təşəkkürlər Səbinə xanım. İbrahim bəy, Səbinə xanımın ifası mənim fikrimcə. İndi razılaşarız, yoxsa yox. Nəcibə Məlikovanın səsinə oxşuyur mu? Oxşuyur. Səbinə xanımın ifası çox ifası var. O retro ifasıların çoxdur. Səsinə oxşuyur. Ən çox Rubabə Muradovadır, Şövkət Ələkbərovadır, Fatma Mehrəliyevadır. Onların səsinə çox bənzərlik var. Və Səbinə də sırf sənətə işləyir. Bugün Səbinənin sənət yoldaşları sənətdən kənar da işlər görsələr də Səbinəni artıq demişəm ki, sənətə işlədiyim bəsdir. Artıq sənət sənə işləməlidir. Ona görə
vaxt o vaxtdır ki, sən artıq sənətə işlədin, arxivdə çox səs yazmaların qalacaq, biraz da sənətdən kənar işləməlisin. Yəni, indi gündəmə. Gündəm nəyi tələb edir, onu da Səbinə hələ razı sala bilmir. Səbinə xanım, İbrahim işinizə çox mu müdaxil edir? İbrahim olmasa, mən çoxdan evdə oturmuşdum. Məni də artıb hər yerə aparan İbrahimdir. Mən biraz o barədə təmbələm. Boş oldu, qonaq olmuşsunuz? Valla, axırıncı dəfə nəvaq olmuşam. Yox, olmuyor. Hətta əslində, bu üzümüzə gələn həftədə istəyirəm artıq Səbinə qonaq olsun. Çünki mənim TikTok paylaşımda da, Instagram paylaşımda da və yaxud da canlı yayım açanda da siz niyə ayrıldınız, siz niyə ayrıldınız, bu kimi şərhlər yazırlar və hər tamaşaçıya da onu cavab vermək olmur, oturub onunla müsahib olmaq olmur. Bir dəfə proqramma, yəni proqramda az-az görürlər deyə, elə düşünürlər ki, bizim artıq ailə dağılıb və yaxud da birlikdə deyilik. Ona görə bir dəfə reklam axı biz indi həyat yoldaşı ilə efirə çıxıb reklam eləyənlər çoxdur. Yəni bizim də tamaşaçılar reklamı çox sevirlər deyə. Gərək bir dəfə çağırım, görsünlər ki, yox, bizim ailə elə 2015-dən bir yana gəlir. Mən düzəlsəm, sizi bir yerdə hansı efirdə görməmişəm. Olub bir-iki dəfə elə ATV kanalında Zaur və Günayın verir. Düzün desəm, mən çox sevmirəm. Bir yerdə çıxmaq, çünki valla efirə çıxırıq, sonra nə tərqırığın düşürsə gözləyiriz. Ona görə də elə ayrı-ayrı çıxmağımız məsələ. Yəni, bir Təranə xama, uzun zamandır ki, ailə ilə birlikdə proqrama çıxmırdıq, bir Təranə xama zəng eləyəndə hə dedim və bu yaxınlarda ARB televiziyasından zəng elədilər, ora hə dedim və salam. Yəni, ondan başqa digər televiziyalarda çağıranda istəmirik. Özümüz istəmirik, çünki reklamla, yəni, bizdə qondarma ailə deyil də, hər deyilsiniz. Hamı bilir də ki, biz ailə, niyə bunu gözə soxaq ki, belə loru dildə deyil? Bilirsiniz, deyirsiniz, bir də görsən ki, evdə söz söhbət olur efirdən sonra. Gözləyir. Qınamıram, yox, gözləyir deyil. Həmin o gözləyir bilirsiniz nədən? Bəzi aparıcılar var, elə iynəli suallar, elə qərəzli suallar, elə belə mübahisə salacaq. Rejissorumuz demiş ki, ailə dağdan suallar verirlər ki. Yox, əslində, sizə bir söz deyim. Səbinə, belə saç tomağına baxmayın. Bir neçə televiziyada onunla bağlı, mən olmadığım vaxtda da, mən kadr arxası gözləyəndə Səbinəni, aparıcı məsələn sual verib ki, sən xəbərim var, sizin eviniz bu tərəfdədir, İbrahim çıxır bu tərəfə gedir. Səbinə də ona geçə cavab verir ki, əsas o da axşam evinə gəlirdi. Yəni, elə suallar verirlər, ona görə bəzən Səbinə də bilmir nə cavab versin, onun üstündə biz maşında biraz atışa bilərik ki, gərək sən belə yox, belə deyərik. Ümumiyyətlə, Səbinə xanım, ər və arvadın eyni sahədə işləməsi sizcə doğrudan yaxşıdır, yoxsa təbii ki, yaxşı və bir tərəfləri var? Əslində, yaxşıdır. Niyə yaxşıdır? Çünki ikimiz də sənət adamıyıq və bir-birimizi başa düşürük. Amma sənətdən kənar işlə məşğul olan bir insan səni heç vaxt başa düşə bilməz. Məsələn, biz bir yerdə çalışırıq, məsələn, mənlə İbrahim toylara da gedir, məclislərə də gedir. Geç çıxsaq belə bilir ki, yəni bu iş budur da, məcbursan geç çıxmağa. Amma başqa işdə işləyən bir insan başa düşə bilməz ki, sən niyə geç çıxdın vaxtında gələ və məsələn, qadınsan evdə ol. Amma başa düşmür ki, yəni bu iş bu saatdə bitə bilər. Ya çəkilişlərə gedirik, məsələn, o gün çəkilişdən saat neçə idi çıxdıq? Saat 11 idi, 12 yarısı idi çıxmışıq çəkilişdən. Deməli, indi sizin proqram başlayanda, deyirəm, çəkiliş belə olar, gələn kimi deyirlər, başlayın, girin, qonaq olun. O gün biz başqa bir televiziyada saat 7-dən çağırdılar, saat 9-un yarısı çəkişə girdik, 12 idi çıxdıq. Gecə. Yəni, bütün planlar alt-üstə oldu. Yəni, bu işləri ancaq sənətdə olan insan, bu sahədə olan insan başa düşə bilər ki, bəli, çəkiliş vaxtı 2 saat da yuvana bilər, çəkiliş vaxtı təxirə də salına bilər, təxirə salınıb yenidən bərpa ola bilər. Yəni, dövlət işi belədir ki, saat məsələn 8-də gersən, 6-da konkret çıxırsan da, yəni o işdə işləyən insan bilir ki, bu iş belə olur da. Başa düşmürək, sən də dövlət işi deyil. Təbii ki, dövlət işində işləyirik. Burada dəyişik vaxtlar var. Dəyişik vaxtlar var, bəli. Yəni, dəyişə bilir də, geçikə bilir. Orada bir ekspron nələrsə olur, nəysə çıxır, hansısa bir hal baş verə bilər. Sizin də həyat yoldaşınız aparıcıdır da. Sənət adamı ilə bir bəy üçün deyirəm, ailə qurmaq çox çətindir. Çox, kaprizləri çox olur. Bəli. İndi siz məndən razılaşarsınız. Kapriz çox olacaq,
Ne bileyim, düzdür, kıskançlık olmur. Çünkü kıskançlık bilir de. Mən, yok, kıskançlık mən olmur. Öz, öz programımda, yani kızların elinden de tuturam, oynayıram da, tans edirəm, her şey olur. Heç bir kıskançlık sen de yok, sen de deyorsan, əziyyət çekirsən, kardeş. Yok, yok, heç bir kıskançlık olmur. Neden istersin? Yok, kıskançlık bende o kadar dərəcədə olmur. Ama kaprizler çok olur. Ne bileyim, bunu belirlə. O mənim mahnımı oradan falan şeylə. Oy da çünki prodüser yoxdur. Mən də axırda deyirəm ki, bütün hep günahlar səndə. Bir dənə prodüser qız gətirib qoyardın yanına. Hər şeyini həll edir. Ya adamı yaxşı başa düşürlər. Yəni o demirlər ki, sən niyə o xanım müğənniyə bu sualı verdin? Niyə bu qız müğənniyə ilə yanmayan belə şəkil çəkirsən? Sizin danışığınızdan dırnaq arası məxşə. Sevdə xanım, sizdən gözəl bir ifa gəlsin. Gözəl bir ifaya qulaq asaq, yenidən də söhbətimizə davam edəcəyik. Mən də keki yavaş-yavaş öz qabına dolduruyorum. Duruşuna vurulmuşam, yerişine vurulmuşam. Benim güzel, benim güzel, benim güzel. Sponsorlar: Beta çayları, Nömrə 1 çörək zavodu və San Palermo yağları.
çatıram, elim sənə çatmır, özümdən çıxıram. Çarəsiz şəklini öpüp köksümə sıxıram. Mən sənsiz qala bilmərəm, daha kimsənə inana bilmərəm. Sevirəm səni hər kəsə qısqanıram. Səbinə Ərəbli bugün bizim qonağımızdır, həm də tanımış dilə aparıcı İbrahim Azər ilə birlikdə bir ailə olaraq bugün bizimlədilər. Bə. Mən isə bugün kartoflu kek hazırladım. Göndərmişəm kartoflu kekləri sobaya və onlar sobada yavaş-yavaş bişməndədirlər. Kartoflu keki hazırlamaq üçün iki formada elədim. Birini ağ küncüt əlavə elədim üstündən. Bax, buradadır. Yavaş-yavaş bişir, qəşən-qəşən qabarır. Digərinə isə qara çörüyotu əlavə etdim. O da bax burada yavaş-yavaş bişmədədilər. Necə hazırladıq? Əlavə elədi deməli yumurta, qatıq, duru yağ, bütün bunların hamısı qəşən-qəşən qarışdırıq. Xırda doğranmış kartof, xırda doğranmış soğan, xırda doğranmış göyərti əlavə elədik və qəşən bunu hər tərəfli qarışdırandan sonra ədviyyatlarını qatırıq. Bir dənə əmması var ki, bir qismində duz vurmaq yadımdan çıxıb. Niyə? Birdən yadıma düşdü, yox. Ey, yox, kim ki duzsuz. Deməli, hazırlayıram, deyirəm yox, burada nəsə yadımdan çıxıb.
Neyse əlavə eləməmişəm. Birdən yadıma düşdü ki, onu duzsuz adamlara verərsiz yerdə. Amma duza o qədər də ehtiyac yoxdur. Təbii ki, olması mütləqdir. Təbii, bu mütləq həm qabarması üçün, həm bişməsi üçün. Amma bilirəm orada hansılar ki, duzludur, hansı duz qatmamışdır. Birdən yadıma düşdü ki, duz necə ola bilər? Elə insan var ki, duzlu yeməklər sevmir. Yəni onlar yeyə bilər. Amma bilirsiniz, duz elə bir şeydir ki, o şirniyyatda da mütləqdir. O hətta xoşab hazırlayanda da mütləqdir. Reaksiyanın düzgün getməsi üçün, şirniyyatda dadın tamamlanması üçün və dadı tamamladıqdan sonra da orqanizm tərəfindən onun doğru düzgün sovrulması üçün bu mütləqdir. Bütün bunlar hər bir. Nə qədər desələr ki, indi düzdür, bir çox yerlərdə deyirlər şəkərdən uzaq ol, undan uzaq ol, duzdan uzaq ol. Mən inandırım sizi bir vaxt gələcək ki, hamı deyəcək ki, şəkərdən çox istifadə elə, duzdan çox istifadə elə. Amma təbii olmalıdır. Bəli, təbii olmalıdır, yaxşısı olmalıdır. İboşonu aparmaqda, ümumiyyətlə İboşonun qurulmasında əsas məqsədiniz nə idi? Bir çox aparıcıların əsas məqsədi budur ki, gəlir bu öz yerində. Əsasız. Bunu qoyun bir kənara. Hə. Yəni işimi qururam bu öz yerində. Amma əsas məqsəd də orada təbliğat olaraq nəyi təbliğ edirsiniz? Musiqilərimizi. Mən ən çox mən verilişimə baxsaz daha çox gənclərimə verilişimdə. Düzün sən tanımadığım çox adam. Hə, tanımadın o. Hə. O şeylər çox getmə o tərəflərə. O tərəflərə çox şey ola bilər. Yəni bugün televiziyalarımızın musiqili verilişlərdən söhbət edirəm. Hər birində yəni tanımadığın adamlar görə bilərsən. Təbiidir, o bir təbliğatdır, yəni gənclərə bir yer vermək, o da bir yaxşıdır. Amma musiqilərimizə ən çox yer veririk, mahnılara yer veririk. İndi hər şey incəliklə danışmaq olmuş. Yəni, bu cür sənət adamları. Bəli. Bu cür gözəl ifaçılar. Və yeni nəsil gəlməlidir. Və musiqini savadlı şəkildə təqdim edən. Biz reyting vermirik də, onu deyək. Hələ onu gözəl bilirdiniz. Dedim də, biz ancaq sənət işləyirik. Əyrə o sıra danışaq biz deyirik. Onlara reyting lazımdır. Yəni, bir də nəsə başqa şey danışasa, nəsə saytlar yazsın, cəmat baxsa, maraqlı olur axı. Biz çıxıb nə danışırıq, ancaq oxuyuram, mənim ümumiyyətcə danışmam yox. Baxın, biraz verilişimizin birinci hissəsində ifa elədiyiniz o canlı ifa var idi ya. Bax, o canlı ifa mənə də gəlir ki, yüzlərlə o musiqili ansamblı olan ifalardan daha da üstündür, qat-qat yaxşıdır. İndi siz onu elə fikirləşirsiniz də, axı hamı elə fikirləşmir. Yəni, məndən olsa, mən ancaq elə mahnı, məsələn, bu iki mahnı oxudum, hamısı İbrahimin sayəsində oxuduğum mahnılar, düzdə gözəl mahnılar demirəm. Amma yəni, mənim ruhuma uyğun deyil də çox da, sevirəm, oxuyuram, amma mənim ruhuma uyğun oxuduğum mahnılar kimi mahnılardır. Yox, niyə ki, indi toyda gedib lirik oxumursan ki, toyda təbii ki, toya çağıranda toy mahnıları var. Sadəcə, mən toy mahnılarını efirə çıxartmağı sevmirəm. Toyun öz yeri var, efirin sənətin öz yeri. Amma deyək ki, həqiqətən də səsinizə retro mahnılar çox yaraşır. Çünki ruhuma yaxın musiqilərdir. Onu ürəkdən ifa edirsiniz. Daha ürəkdən oxuyuram. O ifaların da dinləyicisi çoxdur, amma ki, o indi çoxluq daha çox bilirsiniz də hansı mahnılara, toylarda. Biz siz necədir? Məsələn, Səbinə birinci oxudu ya canlı ifa sizin istəyinizdən. O mahnını başqa bir televiziyada muğam, sırf muğama həsr olmuş bir veriliş var idi, orada oxudu bir iç dəfə. Elə o proqramın efirə getdiyi müddətdə bir dənə samballı bir insan idi. Zəng elə ki, mənim ailə bir məclisim var, bugün o mahnını eşmişəm, bugün mənim övladımın toyunda onu oxumalısınız. Yəni, elə insanlar təsadüf ola bilər. Təsadüf deyil, İbrahim. Mənə elə gəlir ki, elə adamlar həqiqətən çoxdur. Sadəcə olaraq, bugün təəssüf ki, bəzi dırnaq arası reytinglərə görə, bəzi dırnaq arası sosial şəbəkələrdəki reytinglərə görə, məsələn, mən illərdir ki, sosial şəbəkələrdən istifadə edirəm, bu vaxta qədər doğrudan bilməmişəm ki, sən demək, o süni yolundan artırmaq olurmuş, süni yolundan izləmələr gəlirmiş, süni yolundan real olaraq izləyicilər gəlir, necə gəlir, necə bunu artırırlar, necə hansı tamaşaçılar elə başa düşür ki, bəzi tamaşaçılar. Məsələn, biz muğam oxuyuruqsa, lirik mahnılar ifa ediriksə, biz toyda toy mahnıları oxuya bilmirik. Təbii ki, biz toyda toy mahnıları oxuyuruq, yəni bunu buradan bildirmək istəyirəm. Yəni, elə başa düşməsinlər ki, muğam oxuyandısa, bu toy apara bilməz, elə şey yoxdur. Sadəcə muğam oxuyanlar daha çox sənətə... Xanəndələr gözəl toy aparırlar. Gözəl toy idarə edirlər. Əvvəllər mənim yazıma gəlir ki, o
Bakı toylarında, rayonlarda da nə qədər çadır toyları olub getmişəm uşaq vaxtında. Xanımlar, indi analarımız, haradakı qadınlar olardı bir hissədə, kişilər də ayrı. Xanımlar üçün ayrı xanəndə olardı, oxuyardı onlar üçün. Başqa cür bir ab hava yaranardı, bir ağ bir çaylar qarşıda oturardılar. Qarşılarında çayına, biraz başqa bir ab hava. Bakı kəndlərinin bəzilərində qalıb yenə həmin şeylər. Var, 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 var. Kişilər yeməyi orada yiyir, burada muğama gəlib qalasınlar, xanımlar üçün ayrı. Bəzilərində qalıb da. İndi sadəcə elə bilirlər ki, biz toyda ancaq gedib muğam ifa edirik. Elə şey yoxdur axı, yəni toyda toyun öz yeri var, efirin öz yeri var, sənətin öz yeri var. Axı toyda elə muğam da gözəldir. Yox, siz necədir? Mən özüm amma həmin o hissə ki var idi ya, yemək ayrı, oyun hissəsi ayrı. Muğama da həmişə qulaq asmaq olmur da, gəlin açıq danışaq. Onun da öz məqamı var, yəni bütün toy muğam eləsən, yorular da insanlar. Yəni toya cəmaat gəlir əylənməyə, oynamağa, deməyə, gülməyə. Yəni bir parça muğam oxudun, təbii ki, toy mahnıları ifaələnməlisən ki, cəmaat da oynasın, əylənsin. Neçə dəfə başınıza gəlib, deməli səbinə toya dəvət eləyəndə mənə zəng eləyirlər. Və yaxud səbinəyə yığırlar, deyir, o işə mən baxmıram da, yığın bunu deyir. Zəng eləyəndə deyir, qardaş, muğamı az eləyər də. Biz səbinənin səsini bəyənir, nə oxusa istəyəcək, amma muğamı az eləsin. Toylar, toy istəyən toy sifarişçilərinin çoxusu da elə muğamı az istəyirlər toylarında. Təəssüf ki. Bu təbiidir amma. Yəni, muğama, məsələn, elə mədislər olur ki, sırf ailə mədislər olur, orada muğamlar istəyirlər, lirik mahnılar istəyirlər, təbii ki. Yəni, konsert proqramı kimi bir şey istəyirlər. Amma toyda, yəni, yenə dediyim kimi, cəmat əylənməyə gəlir. Muğamı da çox eləyəndə insanlar yorula bilir. Yeməyimizin pişməsi az qalıb, birazdan servis edəcəm sizin üçün. Dostlarımızdan məlumat verin, verişimizin sponsorlarına təşəkkürlərimiz var. Nömrə 1 çörək zavodu, bütün növ çörək dadı, ləzzətini məhz nömrə 1-dən əldə edə bilərsiniz. Növbə-növ çörəklər var, ekstra baton, sadə, qarğıdalı, paytaxt çörəyi, şirniyyatları, suxarı unu, burada qorjiklər var, kətələr var, zavod çörəyi, pəhriz, çoblar, bir sözlə sizin nə lazımdır, hansı çörək lazımdır? O çörəyi məhz nömrə 1-də əldə edə bilərsiniz. Özdə çörəyi ilk toxunan məhz siz olacaqsınız, çünki Alman texnologiyası əsasında hazırlanır ən son texnologiyalarla. Təşəkkürlər nömrə 1. Beta çayı illərdir ki, öz dadını, ləzzətini, öz keyfiyyətini qoruyur, saxlayır və Beta deyir ki, mən hər zaman çəkiyə önəm verirəm, bağlamaya, qutuya yox, çayın özəl dadını, əsl ləzzətini hiss etmək istəyənlər qoy Betadan içsinlər. San Palermo bitki yağları təbiidir, Rusiya istehsalıdır, qatqısızdır, xüsusi seçilmiş, qarğıdalı və günəbaxan dənələrindən çəkilmiş yağlardır. Bunlar yeməklərə xüsusi dad qatır, keyfiyyət qatır, eyni zamanda həmin o keyfiyyət də insan orqanizmindən yüksək təsir göstərir, yaxşı təsir göstərir. San Palermo-dan elə bax sizin də hədiyələrinizi təqdim edirəm. Yeməklərinizi mən San Palermo ilə hazırlayarsınız. Nuş olsun. Bu başqa evə gəlir, o başqa evə? Yox, ikisi də sizin. Deyirəm birdən də, birdən İbrahim bəy də hazırlayar. Hə? Deyirəm birdən İbrahim keçər mətbəxə ki, daha yaxşıdır, yağ veriblər, qoy bir dənə bir görüm nə pişirirəm. Uzaq başı qayğanıq. Bağlı başı. Ən yaxşı qarşı. Çox təəssüf ki, verilişimizin vaxtı artıq yekunlaşdı. Yeməyi servis edəcəm, söz yox. Mahnı gedə-gedə, onu da qəşəyə nuş edəcəksiniz. Mən onu burada sizin üçün nümayiş etdirəcəm. Özünüzdən müğayət olun, özünüzə yaxşı baxın. Təşəkkür edirik dəvətinizə görə, çox sağ olun. Əslində, bugün heç də yanılmamışıq ki, bugün ağanın qonağıyıq. Təşəkkürlər. Ağa, sən neçə illərdir həm hörmət etdiyimiz bir insansan, həm də ki, Azərbaycan televiziya tamaşaçıları üçün çox sevimli aparıcısan. Təşəkkürlər. Allah hər zaman işini bol eləsin, sponsorlarını bol eləsin. Ən vacib olan da bir proqram üçün sponsorun bol olmasıdır ki, işçi heyətini ümumiyyətlə özünü ayaqda saxlamaq üçün reyting bol olsun və hər zaman ulduzlarla görüşlə olasın. İnşallah. Təşəkkür edirəm. Təşəkkürlər. Hər şey dedir, mən də təşəkkür edirəm. Tamaşaçılarımıza da təşəkkür edirik ki, qızıl vaxtdan ayırıb bizə baxdılar. Elə son sözü də siz deyəcəksiniz. Məhz ifa ilə gözəl bir ifanızı eşitək, özünüzdən müğayət olun. Hələlik oxuyur, Səbinə Ərəbli.